Bu videoda kodominantlıq və natamam dominantlıq haqda danışacağıq. Gəlin bunu qan qrupu misalında və eyni əlaməti daşıyan iki eyni alel genə malik şəxsin homozigot və fərqli alel genə malik şəxsin heterozigot adlandırılmasının üzərində izah edək. Həmçinin dominant və resesiv alillər anlayışını və bu misalda A alelinin O aleli üzərində dominant olmasını yaddan çıxarmayaq. Bu deməkdir ki, eyni fenotip A qan qrupu iki fərqli genotiplər əmələ gətirə bilər. İndi sizə tam dominantlığa misal göstərdik. Deməli, bir insanın genotipi A odur və fenotipimiz sadəcə A qan qrupu olduğu üçün bu deməkdir ki, A aleli O aleli üzərində tamamilə dominantdır və genotipdən yalnız A aleli fenotipdə üzə çıxıb. Dominantlığın 3 fərqli nümunəsi var. Gəlin onlarla tanış olaq. Bunu izah etmək üçün fərqli misallardan istifadə edəcəyik. Deyək ki, bizdə bu çiçəklər var. Qırmızı ləçəyin fenotipi qırmızı, R aleli ilə, mavi çiçəyin fenotipi mavi R aleli ilə kodlaşdırılıb. Burada dominantlığın 3 fərqli nümunəsini göstərəcəm. Tam dominantlıq, artıq onun haqda işitmişsiniz. Kodominantlıq, həmçinin natamam dominantlıq. Bu iki yeni nümunənin nə olduğunu bu çiçək misalı vasitəsilə izah edəcəyik. Gəlin 3 fərqli genotipə və onların hər biri üçün görəcəyiniz fərqli dominantlıq nümunəsi əsasında fenotiplərə baxaq. 2 qırmızı R genotipi ilə başlayacağıq. Bu halda gözləntimiz çiçəyin ləçəklərinin bütün hallarda qırmızı olmasıdır. Çünki genotipdə yalnız qırmızı R-lər var. Eyni şəkildə, əgər genotipdə 2 mavi R olsaydı, gözləntimiz bütün hallarda çiçəyin ləşəklərinin mavi olması olardı. Çünki burada genotipdə yalnız mavi R-lər var. Bu 3 fərqli dominantlıq nümunəsi heterozikot misalında dəyişir. Bu səbəb 3 nümunəni fərqləndirir. Biz artıq tam dominantlıq misalı ilə tanışıq. Əgər desəydik ki, qırmızı R mavi R üzərində dominantdır, onda bu heterozigot fenotipi tam dominantlığa görə qırmızı çiçək olacaq. Kodominantlıq nədir? Kodominantlıq heterozigot fenotip çiçəyin bəzi ləçəklərini qırmızı, bəzi ləçəklərini mavi göstərəndə olur. Deməli, iki alel birgə dominant olanda onlar kodominantdır və alellərin hər ikisinin əlamətləri fenotipdə görünür. Natamam dominantlıq heterozigot fenotip iki alelin qarışığını göstərəndə olur. Deməli, bu halda qırmızı və mavi çiçəyin ləçəkləri birləşib bənövşəyi çiçək formalaşdıra bilər. Alelin heç biri digərinin üzərində dominant deyil. Əvəzində hər ikisi natamam dominant olaraq qarışır. Beləliklə biz nə öyrəndik? Əgər heterozigot genotipi qırmızı R və mavi R fərz etsək, onda spesifik əlamət üçün 3 fərqli dominantlıq nümunələri görə bilərik. Tam dominantlıq halında fenotipdə genotipin yalnız bir alelini, dominant alelini görmək olar. Bu, qırmızı çiçəyi ilə olan misal idi. Kodominantlıqda genotipin hər iki alelini fenotipdə görmək olar. Bu, hər ikisi qırmızı və mavi ləçəkləri olan çiçək misalı idi. Nəhayət, natamam dominantlıqda fenotipdə genotipin alellərinin qarışığı görünür. Bu, bənövşəyi çiçəyi ilə olan misal idi.